1948-53-cü illər Qərbi Azərbaycandan Azərbaycanların deportasiyası. Biz Qərbi Azərbaycan mövzusuna demək olar ki, hər həftə toxunuruq və müxtəlif dövrləri, müxtəlif periodları müzakirə edirik. Biz tarixi ekskurslar da edirik, təbii ki, çünki tarixi hadisələri araşdırmadan tam o mənzərəni də yaratmaq olmayacaq. Ötən verilişimizdə biz 1918-20-ci il hadisələrini araşdırdıq. Bugün isə Qərbi Azərbaycanda yaşayan Azərbaycanların taleyində böyük faciəvi bir rol oynayan 48-53-cü il deportasiyasının əslində nə olduğunu, mahiyyətinə nə durduğunu müzakirə eləmək istəyirik. Qonaqları təqdim edin və müzakirəyə başlayaq. Cəbi Bəhramov, Tarix İnstitutunun icraçı direktoru, professor. Nazim Mustafa, Prezident Kitabxanasının şöbə müdürü, tarix üzrə fəlsəfə doktoru. Qabil Hüseynli, fəlsəfə elmləri doktoru, professor. Bəxtiyar Nəcəfov, fizika riyaziyyat elmləri doktoru, professor, araşdırmaçı, Rusiya Təbiət Akademiyasının üzvü. Hər biriniz xoş gəlmişsiniz. Əslində, bu mövzu Azərbaycan xalqının taliyində hansı rolu oynayıb, bunu əlbəttə siz qiymətləndirəcəksiniz. Amma bu və digər şəkildə ya özünüzün, ya yaxınlarınızın həyatından keçib bu proses. Demək olar ki, bu və digər şəkildə təsir eləyibdir və çox ciddi bir, bunun demografik bir problem kimi deməyək, bunun mənəvi tərəflərini biz bugün müzakirə eləyəcəyik və böyük planın, böyük Ermənistan planının tərkib hissəsi idi. Nə baş verdi və niyə baş verdi? Bu məsələ, yəni 48-53-cü illər Cənubi Qafqazın, Şimali Azərbaycanın, yerli əhalisi olan Azərbaycan türklərinə qarşı yeridilən siyasətin bir səhifəsidir. Yəni bu, demək, Çar Rusiyasının daha 1-ci Pyotrun zamanından başlayaraq həyata keçirdiyi siyasət, hansı ki onun varisləri tərəfindən davam etdirilib, bu, siyasət həm də Sovet hökuməti tərəfindən heç dəyişmədən, hətta çox sərt şəkildə yerli Azərbaycanlı əhaliyə qarşı yeridilən siyasətin bir hissəsidir. Və o zaman biz bu məsələni araşdırarkən, ilk növbədə mən buradan Ataxan müəllimə öz minnətdarlığı bildirmək istəyirəm, Ataxan Paşayeva. O 2013-cü ildə həmin bu məsələni əks etdirən sənədlər toplusunu nəşr etdi. Və o sənədlər toplusunda bütün materiallar var. Yəni, söhbət 1945-ci ilin aprelindən tutmuş, ta gəldi 54-cü ilə qədər olan bütün sənədlər orada öz əksini tapıb. Məsələnin mahiyyəti ondan ibarətdir ki, bu həm Çar Rusiyasının, Sovet Rusiyasının və qoymadan icməsindən indiki Sovet Rusiyasının, indiki Rusiya Federasiyasının bəzi dairələrin siyasətində bu eyni münasibət olaraq qalır. Yəni, söhbət ondan gedirdi ki, özə bir fikir verin, burada bir çox diqqəti cəlb edən məqam var. Başqa xalqlar yox. Başqa xristiyan xalqlar da vardır. Məhz onları seçdilər. Onları öyrənəndən sonra, onların hansı xissətə malik olduqlarını bilərək məhz onları seçdilər. Bu məsələ barəsində Qribəyədovun, Şopenin, Glinkanın, sonra Şavrovun çoxdur və onların tanınmış insanları var. Puşkinin, Lermontovun, yəni bütün o Rusiyanın siyasi, elmi, ədəbi, bədii, demək, xadimlərinin bilavasitə fikirləri var. Yəni, bunlar kimdir? Və hətta mən sizə deyim, onların hüquqşünaslarından biri 1907-ci ildə Frenkel, 2-ci Nikolara arayış təqdim edib, həmən arayışda da bunların kimliyi göstərilir. Ona görə də burada onları yerləşdirmək əsas məqsəd nədən ibarətidir? Əsas məqsəd ondan ibarətidir ki, burada yerli Azərbaycanlı əhalinin torpaqlarını əlindən alıb, bunları burada yerləşdirib özlərinə həm etnik, həm siyasi, həm sosial, həm də belə deyək, farpos yaratmaq üçün əsas məqsəd bundan ibarət idi. Hətta mən sizə deyim ki, 1-ci Pyotrun zamanında Qabil müəllim də bunu bilir, mənim həmkarım Nazim müəllim də bilir. Birinci yeri seçmək üçün harada bunlara farpos yarasında bilirsiniz arada? İndi ki, bizim Xəsməz rayonu arasında Niyazobad deyilən bir qəsəbə var. Niyazobad indi adlanır. Həmin ərazi göstərilmişdi. Bu, demək, 1722-ci ildə Pyotrun Dərbəndə yürüşü var. Həmin yürüş zamanı o məsələ
demek 1701-ci ildən o vaxta qədər erməni nümayəndələrinə müzakirə olmuşdu. Əsas məsələ Xəzərin sahilində olan ərazini ələ keçirib orada məkan yaratmaqdır. Amma sonradan onun ölümündən sonra plan ümumiyyətlə qaldı və seçilən ərazi götürüldü Qərb Azərbaycan ərazisi və onun da ağrısını son 200 ildə biz nə qədər çəkmişik də artıq məlumdur və bizim alimlər tərəfindən bu tədqiq olunub. Tarix institutunda bizim nəşr edilən əsərlərimizin hamısında, xüsusilə də bax bu dövrü 48-53-cü illəri mən özüm yazdım, amma məndən əvvəl bu məsələ ilə bağlı, yenə adın çox böyük bir hörmətinə zikirəm, Atağa müəllim Paşayev özünün köçürmə adlı əsərində bilavası yazmışdı bunu. Bəli, bəli. Ona görə də o sənətlərə baxdıqca bu insanlara qarşı sözü nəsə mənasında bu bilirsiniz, soyqırım cinayəti idi. Münasibət nöqteyi nəzərindən yanaşanda, İlçin Bəli, bu soyqırım cinayətidir. Çünki əgər bir demək, etnik qrupa, bir xalqa, bir millətə qarşı qəsdən, əvvəlcədən düşünülmüş demək, məqsədyönlü şəkildə bu siyasət həyata keçirilirsə, bu soyqırım cinayətidir. Onun üçün də həmin əraziləri təmizləmək, necə ki ona o 88-ci ildə nail oldular, bir həftə ərzində mən bu hadisələrin şahidiyəm. Özüm həmin qaçqınları qarşılamışam. Və ona görə də onların içində mənim valideynlərim də var idi. Bilirsinizmi? Bəli. Əslində, Cəmiyyəm, üzr istəyirəm. Siz burada dediniz ya bir sözü ki, mən qarşılamışam. O sözün özündə böyle bir məsələ var və bunu da deyək ki, 53-cü ildən 88-ci ilə qədər də köçürülmə davam edirdi. Edib başqa cür. Ziyaları sıxışdırılmaqla, ölkədən... İndi sizin sözünüzün qüvvəti tarix institutunda böyük bir monoqrafiya hazırlanıb, Zəngəzur tarixi. Nazım müəllim də onun müəllifidir. Mən də biz hərəmiz müxtəlif dövrləri tədqiq etmişik. Orada, bax, dediyiniz məsələri, yəni söhbət 53-cü ildən sonraki dövrümə baxıram. Məsələn, orada Zəngəzuru götürsək, Zəngəzurun 4 bölgəsi Ermənistan tərkibində idi. 3 bölgəsi, yəni onun şərq hissəsi Azərbaycan tərkibində. Həmin o qərb hissədə olan 4 rayonda yerli azərbaycanlı əhali o qədər fəal idi ki, ermənilərin bütün təzyiqlərini baxmayaraq, onlar özlərini müdafiə edə bilir. Amma bu bəs eləmirdi. Məsələn, o 4 rayonun yalnız birində, Qafan rayonunda demək çıxan qəzet, Azərbaycan dilinə tərcümə olur. Onun tərcüməsi mənim əmim idi. Bilirsiniz mi? Amma o digər 3 rayonda yox idi. Orada məsələn, yalnız azərbaycanlılardan məktəb direktoru ola bilərdi, yaxud da ki, bəli. Amma hətta məsələn, Sisyan rayonunun ərazisində bir neçə kəndlər vardı ki, axı bu dağlıq ərazisidir. Bunları qəsdən birləşdirib, məsələn, kənd sovetləri, hansı ki ermənilər rəhbərlik edirdi, onları təyin edirdilər. Və bu elə bir mühit yaratmışdılar ki, orada yaşayan əhali, xüsusilə ziyalı təbəqəsi orada qala bilmirdi. Qalmadı. Oranı tərk edirdi. Bəli. Yəni bu proses... Bu sadəcə o demək deyil ki, məsələn, konkret olaraq 48-ci ildə bu qərarı qəbul etdilər. Biri 47-də qəbul olub, biri 48-də. Amma bunu reallaşdırında bilirsən ki, filan vaxtı köçəcəklər. Amma söhbət 54-dən sonraki dövrə gələndə bu elə bir mühit yaratmışlar ki, bu insanlar məcbur olub bu əraziləri tərk edir. Biz bunu ayrıca müzakirə eləyəcəyik, çünki həqiqətən ağırlı bir məsələdir. Burada adını çəkdiniz, mən də Nazım Məhəmmə təşəkkürümü bildirəm, çünki Nazım Məhəmmə illərdir bu işlə məşğuldur. Biz bir yerdə illərdə çalışırıq. Yəni, həqiqətən onun da böyük əməyi var. Mən, Nazım Məhəmmə, mən istəyərdim, tarixi şərait niyə baş verdi, səbəbkar kim idi və... Buyurun, mikrofonu götürün, xahiş edirəm. Azərbaycanlıların indiki Ermənistan ərazisindən deportasiyası son 200 il ərzində baş verən soyqırımlar, deportasiyalar, represiyalar zəncirinin bir həlqəsi idi. Və ermənilər də bütün dövrlərdə tarixi şəraitin verdiyi fürsətdə məharətlə istifadə ediblər. Bu fürsət nə idi? Bunlara bu fürsət necə əldə elədilər bu fürsəti? Deməli, Birinci Dünya Müharibəsinin gedişi dövründə Türkiyə Almaniyanın müttəfiq idi. Və təbii ki, bu Rusiyanı qıcıqlandırırdı. Yəni, o dövrdəki Sovetlər Birliyini, Stalini qıcıqlandırırdı. Müharibənin gedişi sonuna yaxın, 44-cü ildə artıq, deməli, SSR-i Türkiyə ilə SSR-i arasında 1925-ci ildə bağlanan müqavilə ki var idi. Neytrallıq haqqında, əməkdaşlıq haqqında müqavilə. O müqaviləni denonsasiya elədi, yəni ləğv elədi.
Bu deməkdir ki, artıq Rusiya Türkiyəyə qarşı ərazi iddiası irəli sürəcək. Bu hazırlıq dövrü idi. Hətta baxmayaraq ki, 1945-ci ilin fevralında Türkiyə Almaniya qarşı müharibə elan elədi. Yəni bu çıxdı, o koalisiyadan çıxdı, Almaniya qarşı müharibə. Yəni bu o zamanki Stalini qənaət eləmədi. Və buna nə fürsət verdi? Deməli 1945-ci ildə ermənilərin katolikosu ölmüşdü. Yeni katolikos seçkilər keçirilməli idi. Mıxırtı Skırmyan da katolikosluğun mavin idi belə deyək. Arxiyepiskop Mıxırtı Skırmyan. O Stalinə bir məktub yazdı ki, bəs belə-belə bu katolikosun seçkiləri keçiriləcək. Və bununla bağlı bu Esmiyazdin kilsəsində müəyyən imtiyazlar verilsin. Hansı ki, vaxtla bunu almışdılar. O imtiyazlar onların əlindən almışdılar. Və buna görə də o qəbul görüşmək istəyir. Stalin bunu 1945-ci il aprelin 19-unda qəbul eləyir sürəsini. Və ona bütün şərtləri deyir ki, qəbul eləyir. Yalnız torpaqların, kilsə torpaqlarının geri qaytarılmasını təmin edə bilmir. Çünki bu əhaliyə paylanıb o torpaqlar. Bunun narazılıq belə edər. Və bundan sonra və orada məsələn belə qoyulur ki, Stalin deyir ki, biz Ermənistana xaricdən erməniləri köçürmək istəyirik. Siz Esmiyazın kilsəsi buna yardım eləsin. Bu da deyir ki, biz bütün gücümüzlə, yəni oradakı o zamanda deməli ermənilərin xaricdə Daşnaksun partiyası, Hınçaq partiyası, bir də Ramkavar Azadakan partiyası fəaliyyət göstərdi. Erməni Esmiyazın kilsəsi bunlara müraciət göndərdi ki, siz xaricdə yaşayan erməniləri səfərbər eləyin ki, Sovet Ermənistanına bura köçürülməsi üçün müraciətləri yığın. Və bir aydan sonra deməli onların o zaman birinci katibi Artunyan, Artunyov deyir ki, Moskvaya müraciət eləyir ki, 300 min erməni artıq indiki Sovet Ermənistanına gəlməyə hazırdır. Və bundan sonra deməli xaricdən gələn ermənilərin yerləşdirilməsi ilə bağlı Ermənistanda belə deyək, o zamanki diaspor komitəsi yaradılır. İlk rəsmi diaspor komitəsi yaradılır ki, bu işlərlə məşğul olsun. Və deməli iyunun 22-sində katolikosun seçkisi başa çatır. Dünyanın müxtəlif ölkələrindən ermənilər buraya yığışırlar və bura təzədən bir dəfə də Stalinə müraciət eləyirlər ki, bu məsələni xaricdən ermənilərin köçürülməsi məsələsini tezləşdirsinlər. Və noyabr ayında, 1945-ci ilin noyabr ayında Artunyovun Stalinlə görüşü olur. Bu zamanda Stalin deyir ki, bəs belə-belə, biz 130 min Azərbaycanlının Azərbaycana köçürülməsi haqqında məsələni biz müzakirə eləmişik və bu haqda biz tezliklə qərar qəbul olunacaq. Və Cəbi Məlim bunu gözəl bilir, deməli, noyabrın 10-unda bir məktub gəlir. Məktubda, deməli, Bağırovun ünvanına Malinkovun imzasına məktub göndərilir ki, bəs belə-belə, bu belə bir təklif var. Nazirlər Sovetinin müavini Malinkov tərəfindən. Bəli, siz buna münasibətinizi bildirin. Orada Bağırovun gözəl bir cavabı var. Rezolüsiyası. Mən özür istəyirəm, Nazım Əlim. Bu məsələ 1945-ci ilin noyabrında Mir Cəfər Bağırova gələn məktubdan sonra Mir Cəfər Bağırov gecə ilə Azərbaycanın 6 alimini yanına çağırır. Orada iştirak edənlərin adları kimlərdir? Əbdülkərim Əlizadə, Məmməd Əli Şərifli, İsaq Cəfərzadə, Qəzənfər Mehdiyev, Salih Qazıyev və Tarix İnstitutunun birinci aspiranti olan İqrar Əliyev. Bəli, bu məsələ o vaxtı, demək 3 gün ərzində arayış hazırlanır. Arayış hazırlanan sonra Mərkəzi Komitənin bürosunda müzakirə olunur və Mir Cəfər Bağırov o həmin alimlərlə görüşündə bu söhbəti mənə rəhmətli İqrar Məlim özü söyləyib. Ki, bizi əlimizi çıxdı ki, siz Respublikanı xilas etdiniz. Yəni, özdə burada söhbət. Təkcə həmin Nazım Məlim çox gözəl qeyd elədi. Oradakı gələn erməniləri deyil, həm də Dağlıq Qarabağın ərazisinin Ermənistana verilməsi məsələsi də vardı. O vaxtı, o arayışın mətnində nədən gedirdi söhbət? Söhbət ondan gedirdi ki, əgər siz Qarabağı istəyirsinizsə, onda Dərbəndi, Borçalını, Zəngibasarı bu əraziləri Azərbaycana qaytarmalısınız. Zəngəzuru. Bəli, bunun müqabilində biz Şuşa şəhəri istisna olmaqla digər ərazilərin bir qismini Ermənistana verməyə razıq. Bunu görən Stalin üstündən yazır. Bu məsələyə bir də qayıtmamaq və köhnə bolşeviklərin arxivinə təhvil vermək. Bax, belə bir ifadə var. İndi ona görə də mən bunu həmişə xüsus olaraq mən Nazır müəllimdən üzr istəyirəm, müdaxilə elədim. Söhbət nədən gedir? Azərbaycan alimlərinin o zaman tutduğu qətiyyətli mövqe bu məsələnin Azərbaycan xalqının xeyrinə həll olmasına müstəsna olunub. Və ondan sonraki dövrdə bu məsələdə rəhmətli Nazim Hacıyev, onun xüsusi xidməti var, Mərkəzi Komitə katib işləyib, Əlövsət Quliyev, İqrar Əliyev, Ziya Bünyatov, bu alimlərin müstəsna xidmətləri var.
İndi kimin hoşuna gelir gelsin, o heç. Ama bu tarixi həqiqətdir. Evet, devam edin. Deməli, 1945-ci il noyabrında SSR Nazirlər Soveti xaricdən gələn ermənilərə SSR ərazisinə daxil olduğu andan Sovet vətəndaşlığı verilməsi haqqında qərar qəbul edir. Üzr istəyirəm, biz bayaq o yerdə qaldı ki, Malenkov məktub göndərir. Cəbi müəllim cavab verdi, ona görə mən ona toxunmuram. Yəni orada Stalin cavabı belədir ki, bir şərtlə Dağlıq Qarabağın, bu da həm də Naxçıvan məsələsidir. Naxçıvan da Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi məsələsi və eyni zamanda da Azərbaycanlıların köçürülüb, onların yerinə xaricdən gələn erməniləri məskunlaşdırmaq məsələsi qoyulur. Onun cavabını Cəbi müəllim verdi. Yəni orada artıq orada 3 rayonun adını çəkir. Əzizbəyov, deməli Əzizbəyov, Vedibasar, Zəngibasar rayonlarının Azərbaycana birləşdirilməsi məsələsini qoyur və Şuşa rayonu istisna olmaqla bu məsələ. Buna razı olur. Ancaq o bu zaman bu ermənilərə fürsət vermişdi ki, xaricdən gələn ermənilər artıq qəbul etsinlər. 1945-ci ilin dediyim kimi noyabrında qərar qəbul olunur ki, vətəndaşlıq verilsin və artıq 1946-cı ildə xaricdən artıq 50 min erməni qəbul edirlər. Və 47-ci ildə 30 neçə min erməni. Yəni təxminən 90 minə yaxın erməni 2 il ərzində qəbul edirlər. Və bu dəfə yenidən Ermənistanın baş birinci katibi Hartunov yenə Moskvaya müraciət edir ki, bəs bu xaricdən gələn ermənilər burada gəlirlər, ancaq bunları artıq yerləşdirməyə yer yoxdur. Və yalnız ya yalnız deməli Azərbaycanlıları buradan çıxarmaqla onların boşaldıqları evlərinə ermənilərin köçürülməsini təmin etmək. Və eləcə də 1947-ci ildə ki, o dekabrın 23-ündə SSR Nazirlər Soveti bu qərar qəbul edir, birinci qərar qəbul edir ki, deməli 1948-ci ildə 10 min, 1949-cu ildə 40 min, 1950-ci ildə 50 min. Yəni üst-üstə 100 min Azərbaycanlını Azərbaycandan... Üzr istəyirəm, 100 min ailə yoxsa Azərbaycan? 100 min Azərbaycanlı. Nəfər. Nəfər, nəfər. 100 min nəfərdir, deməli Ermənistanın Azərbaycana, Azərbaycanın Kür Araz ovalığına. Orada qərarda belədir, kolxozçuların və digər Azərbaycanlı əhalinin. Yəni orada. Çünki burada o sözü ona görə yazmışlar ki, şəhər yerindən Azərbaycanlılar deportasiya olmasının əllərində Əsas olsun. Əsas olsun. Və ona görə də orada İrəvan şəhərindən də Azərbaycanlıları həmin o əsasından onları deməli ki, o qərar qəbul olundu. O qərarın deməli artıq o şərtlər yazılmamışdı orada. Necə hansı şəraitə köçürüləcək, necə köçürüləcək və 1948-ci ilin fevralın 2-sində ikinci bir qərar qəbul olunur. Artıq burada şərtlər yazılır ki, məsələn köçürülənlərə Ermənistandan köçürən Azərbaycanın əhalinin necə köçürüləcək, bunların əmlaklarına, daşınmaz əmlaklarına necə qiymət veriləcək, bunların malları, mülkləri necə daşınacaq və s. Yəni, və eyni zamanda Azərbaycanda da bu, deməli, Azərbaycan Nazirlər Soveti qərar qəbul edir ki, bunların hansı rayonlarda yerləşdirmək? Təbii ki, Dağlıq Ermənistanın Münbit, Səfalı rayonlarından köçürən Azərbaycanlıları Azərbaycanın deməli ayırmışdılar ki, Mil Müğan düzündəki istiyi, o deməli şəraiti Ermənistanda yaşayan Azərbaycanın şəraitinin uğrun olmayan bir əraziyə köçürülməsi haqqında. Yəni bunda deməli fəsadları çox oldu. Yəqin ki bunu biz mən burada Nazım müəllimin dediyinə bir faktı qeyd edəcəm. Çünki üzr istəyirəm həmkarlarımdan. Mir Cəfər Bağırov bu məsələni biləndə qətiyyətlə etiraz edir. İndi fikir verin. Mən arxiv sənətlərinə baxanda qəbul edir, nəyə rast gəldim. Mir Cəfər Bağırovu, bir respublikanın rəhbərini 4 ay yarı məzuniyyətə göndərilir. 1947-ci ilin dekabrın 4-dən düz martın sonuna qədər. Təsəvvürsüz gətirirsiniz mi? Və nə üçün? Mayna olmasın. Bilirsiniz mi? Bax, bu nüanslar var ki, baxan da bu adam artıq məcburiyyət qarşısında qalır. Və o zaman hətta o hadisələrin şahidləri söyləyirlər ki, bilirsiniz, o elə bir vəziyyətə düşmüşdü ki, hətta Stalin buna demək, belə deyim də, çox ağır sözlər deyərək, nədir siz SSR hökumətini qərarlarını qəbul etmirsiniz? Bax, belə çıxılmaz vəziyyət yaranmışdı. Ona görə də o vaxtı bəzən bu yazılara rast gəlirsən. Kim mani olamaq? Göyə Mir Cəfər, yox, bunların heç bir əsası yoxdur. Əsası yoxdur. Özdə ki, mən sizə deyim ki, bu köçürülənlər əgər hesablayanda o vaxtı bunlar Respublika əhalisinin sayını, Ermənistanda yaşayan Azərbaycanlıların sayını 107 min nəfər göstəriblər. Təsəvvürə gətirirsiniz mi? Bunun 100 mini, cəmi cümlətanı 7 min qalacaqdır. Amma bu köçürülənlərin sayı gəldi çıxdı 52.800 neçə nəfərdir. Əgər mən ola bilsin bu rəqəmda biraz yanlışlıq edib. Amma bilirsiniz geri qayıdanlar nə qədər çox oldu? Aha. Nə qədər geri qayıtdı? Onlar qəbul etmədi bunu.
Hətta ayrı-ayrı şəxslər, ailələr vardı ki, birbaşa, məsələn, Stalinə məktub yazmışlar, Mir rayonun Nüvədi kəndindən telegram vurulmuşdu. Demək ki, Stalin adına ki, bizim torpaqlarımız zorla Ermənistan SSR tərkibinə verilib. Biz elə öz kəndimizdə qalıq, həmin əraziri qaytaran Azərbaycan SSR tərkibinə. Belə bir müraciət də var. Aprel ayının səhvələm rəmsi 24-dür. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal neymət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir dadıdır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. The Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times indi təhsilin zamanıdır. Deməli, əvvəlcə nəzərə tutulmuşdu ki, Türkiyə ki, istəyir ki, 1914-cü sərhədlərini bərpa eləsin. Yəni, o zaman Qars vilayəti, Qars-Batum vilayətləri o zaman Rusiyanın tərkibinə daxil edilmişdir. Və Stalin bunu atıb Batum Sovetlərinin Gürcistanın tərkibinə daxil olunub, Qars vilayətini yenidən qaytarmaq istəyirdi. Və Qars vilayətinin ərazisi o zaman 26 min kvadrat kilometr idi. Və erməni alimlərinə, gürcü alimlərinə, Pravda qəzetində mən vərəqləmişəm, məqalələr var ki, yazdırırlar ki, bunlar o torpaqlara qayıtmaq istəyirlər, o torpaqları təzənə qaytarmaq lazımdır. Stalin əlindən fürsət düşüb, yəni Türkiyə ilə istəyirinin və hətta orada deyir ki, deməli, Alman qoşunları Şimali Qafqaza yaxınlaşanda Türkiyə öz qoşunlarını İndiki Ermənistan sərhədindən yığdı ki, yəni ki, əgər orada Sovet qoşunu məğlub olsa, bu ərazidən daxil olsun bu ərazi. Və orada məsələn belə qoydular ki, bu 26 min kvadrat kilometr əraziyə xaricdən gələn erməni, hələ Azərbaycanlıların köçürülməsi haqqında söhbət getmirdi. Xaricdən gələn erməniləri, 100 min ermənini, 130 min ermənini ora köçürsünlər. Orada yerləşdirsin. Və hətta hər şey hazırlanmışdı. Məsələn, o Karim Brutens var, o zaman Moskvada xarici şöbənin müdürü mavini idi. Onun 30 il Kremlin ətrafında belə bir kitabı var. Orada yazır ki, deyir ki, hətta deyir, o vilayət partiya komitələri təşkil olmuşdu. 20,5 min kvadrat kilometr ərazidə erməni vilayəti qurulmalı idi. O bir hissəsində Gürcü vilayəti. Erməni vilayətində də Koçuryan sonradan birinci katib olan Koçuryanı oraya katib təyin eləmişdilər. Bütün aparat hazır idi ki, 1946-cı ildə SSR-i Türkiyə hücum eləməli idi. Mənim özümün yaşadığım Amasya rayonunun Güllübulaq kəndi Türkiyənin sərhədində. Bizim kəndin hər tərəfində tranşeylər vardı, toplar vardı, toplar qurulmuşdu. Biz kəndi 88-də tərk edilənə qədər o toplar dururdu. Ağzı Türkiyə tuşlanmış və Türkiyə, hətta bizim cəmaat danışırdılar ki, 46-cı ildə bir gecə qalxdı ki, deyib, bizim o əkin sahələrindən yüzlərlə, minlərlə əsgərlər əllərində avtomat Türkiyəyə qarşı yanıblar. Bir siqnal gözlənilirdi ki, SSR-i Türkiyə hücum eləsin. Onu o zaman Türkiyə ilə Amerikanın yaxınlaşmağı, elə deyirlər ki, soyuq müharibənin başlanğıcı da elə o vaxtdan qoyuldu ki, Amerika, yəni o vaxtki müttəfiqlər, SSR-in müttəfiqləri ki, Almaniyanın üzərindəki bunlar bir yerə getmişlər, onlar buna razı olmadılar. Onlar razı olmayanda, ondan sonra SSR-in Türkiyə ərazi iddiası 1953-cü ildə, hələ o zaman ilk dəfə SSR-in, deməli, o zamanki xaricilər naziri dedi ki, artıq Türkiyənin SSR-in Türkiyə ərazi iddiası yoxdur. Deməli, o, hansı ki, o Qars vəliyyətini almalıydılar, orada yerləşdirməlidir. Buna görə erməniləri gətirib, burada yığmışdılar artıq. Dedim ki, 90 minə qədər erməni yığılmışdı artıq, burada 46-47-ci ildə. Artıq o məsələ ki, gündəyətdən çıxandan sonra... Nazım Vəlim, bir şey demək istəyirəm o hadisənin mahiyyəti ilə əlaqədər olaraq. Yəni, Türkiyəyə hücumun dayandırılmasının əsas səbəblərindən biri nə oldu? Bəli, Türkiyəyə hücum eləyib, Türkiyənin ərazilərinin bir hissəsini qəsb etmək istəyirdi. Stalin qoşunları da Ermənistan və Gürcistan ərazisində toplamışdı. Türkiyəni xilas edən yeganə hal Amerika ilə təkcə yaxınlaşmaq yox,
NATO'ya daxil olmaq haqqında ərizə ilə NATO'ya müraciət etməsi oldu. Onu da deyim ki, NATO'ya daxil olmaq üçün Türkiyəyə ciddi maneçilik törədən ölkələrdən biri Yunanistan idi. Bəli. Yunanistan da ermənilərlə sıx ittifakda idi. O zaman Amerika rəhbərliyi çox belə ağıllı hərəkət etdi. Yunanistan da NATO'ya daxil deyildi. Türkiyə ilə Yunanistanı birgə NATO'ya qəbul etdilər ki, arada heç bir söz söhbət olmasın. Və beləliklə, Türkiyə NATO'ya qəbul edildikdən sonra Stalinin dili gödəldi. Stalin öyle əsib coşmağına baxmayın, NATO karşısında tir-tir əsirdi. Və elə bir sanki heç nə olmayıbmış kimi, Türkiyəyə ərazi iddialarının üstündən vazgeçildi. Türkiyə ilə münasibətlərdə hətta xoş bir rüzgar əsirmək üçün bir sıra reveranslar edildi. Qars müqaviləsi dilə gətirildi və s. və s. Yəni demək istəyirəm ki, Türkiyənin SSRİ caynağından xilas olunmasında NATO hərbi siyasi bloku önəmli rol oynadı. Mən sizə razıyam. Ancaq demək o şey, yəni ki, bu məsələ gündəlikdən çıxandan sonra Azərbaycanlıların köçürülməsi məsələsini qoydular ortaya ki, bu alınmadısa, bu xaricdən gələn ermənilər burada məskunlaşacaqlarsa, buralar üçün yer boşaltmaq lazımdır. Yer boşaltmaq üçün də Azərbaycanlılar boşaltmaq lazımdır. 22 rayon tutulmuşdu ki, yəni Ermənistanda olan 22 rayondan Azərbaycanın rayonlarına, kəndlərinə və bayaq adını çəkdiyim, demək, həmin o sənədlər topusunda Atıxan müəllimin nəşr etdiyi, orada kəndlər, hansı kəndlərə köçürülüb, əhalinin sayı, ailələrin sayı, hamısı orada göstərilib. Amma məsələ mahiyyət etibarilə gələndə 1997-ci ilin dekabrın səhvlərimizin 17-sində Ulu Öndərimizin fərmanı çıxdı Ermənistan SSR-də 48-53-cü illərdə deportasiya, yəni onun siyasi qiyməti orada verilir. Siyasi qiyməti ayrıca biz müzakirə eləyəcəyik, qabim mənimlə o məsələni danışacaq. Amma buyurun, qabim mənim. Mən oxuduğum belədir, öyrəndiyim belədir. Deportasiya sözü yoxdur orada. SSRİ Nazirlər Sovetinin 1946-cı il avqustun 16-sında qəbul etdiyi qərardır. Qərarın adı da belə adlanır. Ermənistan Sovet Sosialist Respublikası ilə Azərbaycan Sovet Sosialist Respublikası arasında əhali mübadiləsinin həyata keçirilməsi haqqında. Mənim oxuduğum bu cürdür və onun nüansları da bundan ibarət idi. Əhali necə köçürülür, hara köçürülür, Cəbi müəllim çox doğru dedi, belədir. Amma əhalinin, Azərbaycan əhalisinin köçürülməsi üçün birinci məntəqə Bagirovun təklifi ilə indiki Dağlıq Qarabağ ərazisi seçilmişdi. Yəni, köç başlayanda, məsələn, Bizim ailəmiz, məsələn, Dağlıq Qarabağ zonası üçün nəzərdə tutulmuşdu. Vedibasarın bir kəndi də ilk olaraq Dağlıq Qarabağ ərazisinə köçürüldü. Bizim kəndlə Vedibasarın o kəndi, çox təəssüf ki, adını yadımda saxlaya bilməmişəm, daimi əlaqədə idi. Gedirdik, gəlirdik. Mən balaca uşaq idim onda. Çox şeyləri başa düşmürdüm. Qabı mənim, o Xocalıdan yaşayanlar Dərələyizdən köçənlərdir. Dərələyizdən köçənlərdir, bəli. Üzr istəyirəm, qabı mənim, sizin özünüzün də ailənizi köçürdülər Tərtərə səfirləməsi, doğrudur mu? Bizə söz vermişdilər ki, mənim atam savadlı adam olubdur. Bəli, bəli. İkinci Dünya müharibəsində də Fin müharibəsindən tutmuş, ta Reyxstaqa qədər gedib çıxmış. Sahib seçilmiş. Şöhrət ordeninin iki dərəcəsinə. Üçüncü dərəcəsində alsaydı, iki dərəcəsində layiq görülmüş, savadlı bir adam idi. Və düzdür, köçürülən, mən orada anadan olmamışam. Gəlmişəm Tərtər rayonunda. Tərtər rayonunun Hacı Qərvənd kəndində anadan olmuşam. İlk dəfə bizim ailəni ora köçürüblər. Və atam deyil, Hacı Qərvənd kəndinə köçürüləndə yenə təkrar edirəm. Sonradan bunları öyrəndim. Atam həmişə gələylənirdi ki, bəs bunlar bizə söz vermişdi ki, Dağlıq Qarabağa köçəcəyik. Oralar dağlardır, oralar gözəl mənzərəsi var. İndiki Tərtər rayonunun ərazisi də yaşayış üçün
əlverişlidir. Milmuğanla müqayisədə. Amma o Vedbasar rayonundan köçürülənlər Dağlıq Qarabağ ərazisi idi. Mən biraz böyümüşdüm. 4-5 yaşım olardı. Atam həmişə onlarla əlaqə saxlayırdı. O Vedbasardan köçürülmüşlərlə. Mən ancaq bunları başa düşürdüm ki, o köçürülən Vedbasarlılar qan ağlayırdı. Qan ağlayırdı. Deyirdi ki, İsmixan kişi, mənim atamın adı İsmixandır. İmkan vermirlər, su vermirlər, çörək almağa imkan vermirlər. 100-dən çox ailədir. Əkin torpaqları müəyyən edilməyib. Bizə hansı ki, SSR nazirlər sovetinin qərarında əkin torpaqları ayrılmalıdır. Biz zülmə düşmüşük. Bizim kolxoz da o zaman, bizim cəmaatın köçürüldüyü kolxoz, biz əvvəl Hacı Qərvənd kəndinə köçürülmüşdük, oradan da köçdük Seydimli kəndinə, Tərtər rayonunun Seydimli kəndinə. Kəndin kolxozunun sədri də yenə bizim cəmaatdan hərbi zabit olmuş, çox savadlı və məşhur bir adam idi, Cavanşir adında, Allah ona rəhmət eləsin. O, Respublikada ilk pambıq yığan maşını Qarabağ düzündə o tətbiq elədi. Ermənistandan gəlmiş pambığın nə olduğunu bilməyən insanlar rekord səviyyədə pambıq topluyurdular. Sonra o qədər kolxoz məşhurlaşmışdı ki, kolxozu Respublikanın təcrübə məktəbi adlandırırdılar. Təcrübə məktəbi adlandırırdılar. Bu, o tərəfdən gələn insanların fədakarlığı hesabına. Cavanşir də rus dilini gözəl bilən, savadlı, ondan sonrasına Moskvaya qədər gedib çıxmış, ona sosialist əməyi qəhrəmanı vermək istəyirdilər. Müəyyən mərdimazarlar bu işə maneçilik törətdi. Atam o zaman Cavanşir əmi oğlu idilər, əmizadə idilər. Gəldi və Cavanşirə dedi ki, oradakı bizim cəmaatı zülm edirlər. Onlar bugün sabah qırılıb məhv olacaq. Dedi, nə təklif edirsəm? Dedi, indi bizim torpaqlarımız çoxdur da. Kəndin aşağı ucunda böyük bir torpaq sahəsi var. Siz Bakıya gedin, Nazirlər Kabineti ilə razılaşın, onlara vəsait ayrılsın və onlar köçürülərək həmin bu kəndin ayağında onlar üçün belə müasir tipdə bir kənd deyəni birləşib, bizim yaşayış məntəqəsi. Məsələn, bizim evlə o yeni salınan evlərin arasında 50 metr məsafə, 70 metr məsafə vardı. İnsafən, bu rəhmətli Cavanşirin fəaliyyəti nəticəsində Nazirlər Kabineti onların köçürülüb bizim kənddə yerləşdirilməsi üçün kifayət qədər böyük vəsait ayrıldı. Həmin vəsaitlə onlar üçün hamısına, hər bir ailə üçün iki otaq, bir aynəbənd, özdə kubikdən kürsülü evlər tikildi. Küçələr üzrə, özə küçələr salınmışdı. 7-8 küçə salınmışdı. Evlər belə idi. Çox müasir kənd. Bizim kənddə o zaman, sonralar bizim kənddə artizan quyuları, qapılara qədər su çəkilmişdi. Birazdan sonra qaz gəldi və s. Yəni, mən bu məsələni çox uzaqlara... Cavanşir müəllim o zaman yox idi. Cavanşir müəllim ürəyini müəyyən yerli qüvvələr partlatdı və Cavanşir müəllim vəfat etdi. Amma o kəndin şöhrəti, adı bugün də yaddaşlarda qalır. Qabir müəllim, üzr istəyirəm, orada çox mühüm bir məqamı dediniz. Dediniz ki, mən uşaq idim, amma atam həmişə gileylənirdi ki, bizi hansı yerlərə gətirdilər və ardınca dediniz ki, yəni o Tərtər Mil Muğana baxanda nisbətən yaxşı idi. Amma orada əhalinin çox ciddi tələf olması, həyatını itirənlər çox oldu. Yəni o köçülməyə dözməyənlər oldu. Buyurun, bəxəmə, buyurun. Həmkar yoldaşlar çox məsələyə toxundu. Bu məsələnin əsas mahiyyəti nədən ibarətdir? Məsələnin elmi tərəfi, siyasi və mənəvi tərəflərdən baxmaq lazımdır. Burada ən çox üstünlük mənəvi zərbədir. Mənəvi işgəncədir bu. Məsəl üçün, o işgəncəni mən bugün də yaşayıram.
O əzabı indi bəlkə elə insanlar var, bəlkə onlar bu məsələyə səhti yanaşırlar. Mən əzab çəkirəm şəxsən bu məsələ söhbəti olanda da, elə adi vaxtlarda da. Çünki elə bir ailə yoxdur ki, bu dəhşətli faciəni yaşamasın. Mən özür istəyirəm, haqlısınız. Məsələn, mən 88-ci ildə qaçqın düşmüşəm. Amma bizim ailəmizin yəni, böyük hissəsinin 48-ci ildə İrəvan şəhərindən köçürülməsi və elə bölgələrə ki, şəhərə deyildi, yəni ki, onları aparıb kəndlərə yerləşdirdi. İşin çox incə anlarını fikirləşdim. Buyurun, Bəxtə Əmən, buyurun. Nədən başlamaq və nədən qutarmaq lazımdır? Çünki artıq o torpaqlar alınıb əlimizdən. Bugün alınıbsa biz onu qayıtmaq haqqında fikirləşirik və fikirləşməliyik və bu prinsipal bir məsələdir. Bunu qaytarmaq, qayıtmaq yolları da mümkündür. Onu təbii ki, mübarizəsiz mümkün deyil. Əlbəttə. Bu mübarizə çox böyük mübarizə, enerji tələb edir. Əlbəttə ki, mübarizənin formalarından biri müharibədir, döyüşdür. Amma eyni zamanda dediyim kimi burada əsas məsələlərdən biri tarixi faktları, elmi əsasları ortaya qoymaq, mənəvi məsələlərindən əsas tutub erməni də indi təbii ki, mən erməninin məkrəli tayfa olduğunu, mən millət deməyə mənim bu dilim gəlməz ona. Tayfadır bunlar. Millət belə mən millət görməmişəm, heç görmək istəmirəm. Bu tayfadır. Deportasiyanın kökünün saxta olduğunu, cinayət olduğunu adından da bilinir. Adından açıq aşkar göstərir ki, kolxozçular, Ermənistan əsirli kolxozçular və başqa əhali. Yaxşı, Kür Araz ovalığına bunu sən köçürürdünsə, pambıq yığmağa, kolxozçunu köçürürdün, başa düşdü, kolxozçu gəldi, pambıq yığmağa sənə pambıq versin. Bəs başqa əhalinin günahı nədir? Bu bir. İkincisi, yaxşı, bunu köçürəndə buna şərait yaratmazlar. Nə məcbur edir ki, müharibə təzə qutarmış vaxtda sən o boyda ərazidən böyük bir millətin genosid eləyəsən. Bu düşünülmüş yox, bu çox böyük bir faciəlik dediyim kimi genosidin bir formasıdır. Prosto bunu çalışırlar ki, adını elə qoysunlar ki, bu çox qabarıq şəkildə bilinməsin. Mən sizə bir başqa faktı da sizə onu deyim ki, o köçürmədən əvvəl araşdırma gedibdi. SSD KGB-si tərəfindən həmin əraziləri yoxlama, araşdırma, insanlarla söhbət, danışıqlar gedibdir ki, görək bu ərazidə hansı kateqoriya insan yaşayır. Yəni, ziyalı təbəqədir, kətlidir, fəhlədir, kalkotçudur. Yəni, Moskovaya yazmasınlar, iddia qaldırmasınlar, şikayət eləməsinlər. Araşdırırlar, hansı kənddə, eldə, obada ki, sadə löf, sadə insanlar yaşayır. Onu qeydiyyətə salıblar ki, elə bura köçürülməli yerdir. Məsəl üçün, mən bilirəm ki, bizim kətlərə də gəliblər, yoxlayıblar, axtarıblar ki, görək bunlara biz deyə bilərik, girə bilərikmi bu poliyə, bu sahəyə biz daxil ola bilərik. Sizin kənd əməs, biz ancaq Azərbaycanların yaşadığı, kəndinə, yəni qarışıq yox idi o kənddə. Ümumiyyətlə, hər sahədə güclü olubdur. Bilirəm, bəli, bəli, bəli. Zeyni sahədə, alimlər də, fəallar da. Siyasi mövzu, təsəffümlə ən əsası onu deyim ki, o dövrdə alim yox idi, amma güclü igidlərimiz olubdu. 18-ci il hadisələrindən cəmisi 30 il keçmişdi və Zəngəzurə olan insanlar unutmamışlar o qırğınları. Bu məsələni biz saatlər yox, günlərlə də danışsaq, bu mövzu çox hədsi dərəcədə geniş bir mövzudur. Amma mən istəyirəm ki, məsələlərin qoyuluşundan kənara çıxmayaq da. Mənəvi məsələdir, genosiddir. Bu, soyqırımıdır. Bu, insanlığa qarşı vəhşilikdən də çox dəhşətli bir vəhşilikdir və bu adından da görsənir və bu ərazilərdə dediyim kimi gəlib araşdırma aparıblar, bütün yazıq, fağır, zümrəni gətirib isti çöllərə tökmək. Bundan böyük fəlakət olar mı? Bizim özümüz görürük, biz dağlıq ərazidə, mən bir saat isti yerdə oturanda elə bilə cəhənnəm əzabı çəkirəm. Buna insan mı dözər ki, sən gətirirsən yüz minlərdən insanı fağır füqrü tökürsən çöllərə, özdə ev eşikdə vermirsən? Qab məm, siz beynəlxalq münasibətləri çox yaxşı bilirsiniz. Ona görə bu sualı birbaşa verəcəm. Mikrofonu götürün, xahiş edim. 80-ci illərin sonundan başlayıraq da, yəni peristroika dönəmində Sovet dövrü deportasiya olmuş xalqların bir əfvi prosesi
başladı. Çeçenlerin ölkəyə öz ərazilərinə qaytarılması, Kırım Tatarlarının məsələsi, Məsədi Türklərinin məsələsi vs. bunlar qalxdı və bəziləri hətta BMT tərəfindən deportasiya olmuş xalq statusunu aldılar. Biz bunu eləyə bilərikmi? Biz bax bu hadisiyə beynəlxalq bir hansısa qiymət ala bilərik, yoxsa mümkün deyil? Əvvəla mən biraz qabağa getmək istəyirəm. O SSR Nazirlər Sovetinin Azərbaycanla Ermənistan arasında əhali mübadiləsi haqqında verdiyi 1946-cı il 16 avqust tarixli qərarına getmək istəyirəm. O qərar veriləndə dedim ki, Dağlıq Qarabağa köçürülməli idi. Özə köç hər iki tərəfdən paralel surətdə aparılmalı idi. Tutalım ki, 10 min əhali Azərbaycanlı köçürürsə, 10 min erməni köçürülməli idi. Azərbaycanlıları köçürdülər o ilan müəlliyən düz yerlərə. Neyse bu ermənilərin köçü başlamadı. Mən dedim də o zaman bizim kənddə də savadlı adamlar var idi. Onlar ora bura müraciət etdilər, yazdılar. Bəs Dağlıq Qarabağdan ermənilər niyə köçürülmür? O zaman verilən cavab belə idi. Güya Ermənistana xarici ölkələrdən, ilk növbədə Livandan, Suriyadan və İraqdan xeyli miqdarda erməni köçürülür. Ona görə də Dağlıq Qarabağ ermənilərinin Ermənistana köçürülməsinə imkan yoxdur. Demək, mən bu məsələ ilə bağlı öz fikrimi bildirəcəm, amma Bəxtiyar müəllimin bayaqçı dediyi sözü əvvəlcə demək istəyirəm. Bəxtiyar müəllim, dediniz ki, nə üçün köçürdürürlər? Bu insanlara bunların bir rəhmi gəldi mi, yaxud nə üçün? Söhbət nədən gedir? Geriyə qayıtanda, baxın, 19-cu əsrin əvvəldə işğal eləndən sonra başladılar kütləvi surətə. Təkcə 1830-cu ildə köçürülənlər sayı 125 min nəfərdir. 18 min ailədən söhbət gedir. Və o vaxt köçürərkən yerli əhalinin etirazı nəzərə alınmırdı. Və Sovet hökuməti, mən çıxışımın əvvəldə dedim, bunu məqsəd yönlü şəkildə nəzərdə tutaraq, indi təsəvvür gətirilən həmin köçürməyə qədər Azərbaycanda 1920-ci ilin, aprelin 29-undan 37-ci ilin sonuna qədər 128 min nəfəri güllələyiblər. Represiyaya məruz qoyub. Buna yazığı gəlirdi ki, ona da yazığı. Valla, yaxşı dediniz. Yaxşı dediniz. Yox, söhbət ondan gedir ki, bu siyasətin məqsədi o idi ki, bilavəsdə bu torpaqdan, bu yerli əhalini təmizləmək. Burada Azərbaycanlının yazıq, yaxud da ki, zürmə məruz qalması onların gündəliyində deyildi. Düz deyirsiniz. İkinci məsələ, mən çox hürmətli Qabil müəllimin fikrinə, siz o sualı verdiniz beynəlxalq. Bəli, var. Azərbaycan xalqının tam səlahiyyəti var, hüququ var. Bu məsələnin beynəlxalq səviyyədə qaldırsın. Nə üçün? Əgər biz Avropa beynəlxalq hüquq sisteminə, legitimlik sisteminə müraciət eləsək, məsələ nədən ibarətdir? İstər 1918-ci il, mayın 29-unda Azərbaycan Xalq Cümhuriyyətinin Milli Şurasının qəbul etdiyi qərar qeyri-legitimdir. Bu, qanunsuz bir qərardır. Çünki bunun referendumu keçirilməyib. Bunun sorğusu keçirilməyib. Və cəmiz, xahiş edirəm, Bəxtiyar müəllim, kəsməyin sözümü. Məsələ nədən ibarətdir ki, əgər bir cəmi cümlətanı 20 nəfər millət vəkilinin seçdiyi qərarla o şəhər və ətrafındakı 9 min qədər kilometr güzəşdə gedibcə, bax, Cumhuriyyətin varisi olan bugünkü Azərbaycan Respublikasının Milli Məclisinin tam səlahiyyəti var ki, referendum keçirib həmin qərarı ləğv edilsin. Bu bir. İkincisi, həmin o ərazilər ki, indi danışırıq, 1921-ci ilin iyulun 6-sından başlayaraq, 29-cu ilin fevralın 18-inə qədər həmin ərazilər 8 il ərzində 20,8 min kvadrat kilometr ərazi Azərbaycan xalqının razılığı olmadan Ermənistan SSR tərkibinə verilib. Bu faktda diqqətinizi cəlb edirəm. Beynəlxalq hüquq nöqteyi nəzərdən. Demək... O cümlədən nüvədir, adını çəkdiniz nüvədir. Bir dəqiqə xarş edirəm. Bəli, bu adaltıdır. Amma... Hüquq nöqteyi nəzərdən yanaşanda Sovet Rusiyası Azərbaycanı işğal etmişdi. Bu bizim milli dövlətçiliyimiz deyil. Sovet Respublikası bizim milli dövlətçiliyimiz sistemimiz deyil. Ona görə də həmin işğaldan sonra bu xalqın razılığı olmadan 20,8 min kvadrat kilometr ərazi verilib Ermənistan SSR tərkibinə.
Ona görə də bu qərarın da ləğvi üçün Azərbaycan müasir, çünki biz Azərbaycan Xalq Cümhuriyyətinin varisiyik. O hüquqdan istifadə edib Sovet Rusiyasının qəbul etdiyi qərarı ləğv etmək hüququna malikdir. Ondan sonra əlbəttə ki, bizə qarşı törədilən bu cinayətlər bu daşı haqsızlıqlar müqabilində beynəlxalq hüquqa istinad edərək həmin torpaqların geri qaytarılmasını qaldıra bilərik. Və o da təsadüf deyil ki, Ulu Öndər dəfələrlə çıxışlarında bu məsələyə toxunub və o torpaqlar bizim tarixi torpaqlarımızdır. Və üstəgəl Cənab Prezident, deyir, İrəvan Azərbaycan şəhəridir, Zəngəzur Azərbaycan torpaqıdır, Göyçə Azərbaycan torpaqıdır və biz Azərbaycanlılar o torpaqlara qayıdacaq. Ona görə də birinci növbədə mən belə hesab edirəm ki, bu məsələlər üçün bunun hüquqi əsaslarını hazırlamaq, çünki bizim əlimizdə faqlar var. Və son deyirəm. O sənətlər əsasında... Hələ də o insanlar sağdılar. Bəli, sənətlər əsasında bizim bayaq adını çəkdiyim həmin sənətlər toplusundur. Siz təsəvvürə gətirin ki, mən dəfələrlə Nazım Əlmə söhbətlərimdə bunu demişəm. Baxırsan, kəndlərin sayın qabıl mələm. Qəstən onlar Azərbaycan kəndlərinin sayını azaldıblar, saxtalaşdırıblar. Bir rayonda, məsələn, rayonun kəndlərinin Azərbaycan kəndləri, mən orada görən, yaşayan bir adam ki, bilir ki, nə qədər burada bu saxtakarlıqlar bütün hüquqi nüansları ilə işlənib, hazır şəkildə Azərbaycan Milli Məclisinə təqdim edərək onu bir nəfəsə qaldırmaq. Bax, mən onu demək istəyirəm və buna da ehtiyac var. Bu defastasiya dediyimiz ki, məsələ üçün biz yığışmışıq müzakirə və bu cür hadisələr sonsuz sayda olubdur. Yəni, əslində, bütün bizə başımıza gələn faciələr hamısı bir neçə formada defastasiya şəkilində baş veribdir. Müxtəlif, məzmun eyni olubdur, formalar başqa olubdur. Bu, çox ciddi bir məsələrin biri də bu sənədləşmə məsələsidir. Yaş kağızı, pasport, diplom, atestat, kolxozda işləmək sənədi, əmək kitabçası. Ermənilər artıq indidən bizə deyirlər ki, siz heç vəbşə Zəngəzurdə Azərbaycan Türk yaşayıb. Mən bunların yazışmasında görmüşəm, mənim üzümə deyirlər. Ermənistanın Rusiya səfirliyində mənim üstümə qaldılar ki, sən nə danışırsan, sən nə torpaq edəsən, axırda məzmur oldum diplomu, atamın sənədlərini göndərdim ki. Onu demək istəyəm, elə onu özündə bir üzə eləmək lazımdır. Ay, vicdanı içmiş məxluqat. Bunu necə gizlədərsən erməni əlfbasında erməni peçatıdır? Sən nə qədər axmaqsan, bu qədər özünü qoymuşsan, səhv eləyəmi? Ona görə də, dediyim kimi, mübarizənin en forması mövcuddur. Biri də əsası bax budur. Vəxtiyar Məli bu qədər həyəcanla danışdır. Məsələ nədən ibarət? Bayaq yenə həminki sözümə qayıdıram. Bunun üçün indiki şəraitdə, Azərbaycanın yeni reallıqlar yaratdığı bir şəraitdə, və dövlətimizin başçısının yeritdiyi siyasət bu məsələləri artıq real şəkildə qaldırmağa imkan verir. Məsələnin mahiyyəti ondan ibarətdir ki, bütün beynəlxalq aləmdə, yəni bizim əlimizdə bizə qarşı törədilən o cinayətlərin sənədləri olmaqla bərabər, həm də beynəlxalq hüquqa istinad edib, necə ki biz beynəlxalq hüquqa istinad edib, bunların törətdiyi cinayəti müqabilində Qarabağ ərazisini ki, biz azad edəcəyik öz gücümüzə və yəqin ki, yadınızdadır, Ordubadda olarkən Naxçıvan səfəri zamanı Cənab Prezident dedi, Naxçıvan Zəngəzur dəhlizi ilə bağlı. Dedi, əgər istəməsələr, güc tətbiq edib, bunu əl eləyəcəyik. Əgər ermənilər öz könülləri ilə, öz istəkləri ilə bu qoyulan şərtlərə razı olmasalar və mən onda sizə deyim ki, qarşıda demək, təzminat söhbəti var. Bizə dəyən zərərlərin maddi nöqtəyi nəzərdən ödənilməsi məsələsi var. Sözsüz. Və təzminatın da ödənilməsinin, bunu Qabil mənim çox güzəl bilir, üç əsas forması var. Bunu əgər, bunun vəsaiti varsa, ödəməlidir. Çünki məğlub tərəfdir. İkincisi yoxdursa, uzun müddət ərzində, tutaq ki, belə deyək də, mərhələ-mərhələ ödəmə. Amma üçüncü variyyət ondan ibarət ki, yoxdursa, deməli, torpaq. Çünki bunun analogu olub SSRİ 2-ci Dünya Müharibəsində qalib gələndən sonra Yaponların təzminat ödəmək imkanı olmadığını görə Cənub Kuril adalarını verdilər. Almanlar isə indiki Kaliningrad vilayətinin güzəşliyi getdi. Onun üçün də üzr istəyirəm, bəxtir balım, sözümü kəsmək xarş edirəm. Məsələ bundan ibarət ki, birinci növbədə biz haqqımıza beynəlxalq hüquq nöqtəyi nəzərindən yanaşıb, həmin məsələləri dəlillərlə stol üstünə qoyandan sonra adi pasportdan tutmuş, yaş kağızından tutmuş, gətirdi qoyandan sonra bunun tarixi sənədi budur, bunun faktiki sənədi də budur.
İndi ona hüquqi sənədi budur. Onun əsasında biz beynəlxalq məhkəmədə bu məsələni qaldıra bilərik. Mən bircə dəqiqə özür istəyirəm. Nazim müəllimin bircə kəlmə kitabını haqqında istəyirəm məlumat verəsiniz. İki kitabla gəlmisiniz. Buyurun Nazim müəllim. Mən göstərim onu sizə. Bax, biri Nazim müəllimi mən çoxdan tanıdığım üçün dəqiq əminəm ki, hər bir işinə vasfasını yanaşır, əsr alim kimi yanaşır və İrəvan şəhər haqqında çox müfəssəl bir kitabdır. Təbrik edirəm bu kitabı və təşəkkür edirik. Buyurun, bax, bu kitabda nələri toplamışsınız? İndiki İrəvan şəhərinin qədimdən, yaranışından bugünkü günə qədər olan dövrünü əhatə eləyir. Bütün mərhələlərini ermənilərin ora nə zaman, haradan, nə zaman, hansı mərhələlərlə, sayı ilə, haradan, nə zaman gəliblər yerləşiblər, ora hamısı əhatə olunub. Bütün mərhələlər, yəni ermənilərin o İrandan, Türkiyədən köçürülməsi, ondan sonraki mərhələ 1905-6-cı qırğınları, ondan sonra 18-20-ci qırğınları, ondan sonra üç dövrə 30-cu repressiyalar. Yəni hər birinə aid burada bölmə var. Məsələn, bugünkü müzakirə elədiyimiz o 48-53 deportasiyası ilə bağlı burada ayrıca bölmə var. Yəni, həm də şəhər təsərrüfatı, şəhər mədəni həyatı, bəli, şəhər mədəniyyəti, buna elm, təhsili, mədəniyyəti, bəli, ondan sonra incəsənəti, teatrı, hamısı bu kitabda toplaşıb. Bəli. Bu deməli sırf həm oxucu kütləsi üçün, eyni zamanda ziyalılar üçün, alimlər üçün, eyni zamanda sıravi oxucu kütləsi üçün o dildə yazılmış, o dildə yazılmış bir kitab. Bəli, bəli. Bəs o bir kitab nədir? Bizim bu kitabımız da bu günlərdə çap olunub. İlk dəfə 15-ci ildə Ankara'da çap olunmuşdu. Bu ikinci dəfə burada çap olunub. Bu kitab haqqında məlumat verin. Bu kitab isə bu günlərdə çap olunub. Yəni bunun bu günlərdə keçən həftə bunun multikulturalizm mərkəzində bunun təqdimatı keçirildi və bu kitab Azərbaycan deməli həqiqətən onomastikası adlanır. Yəni bugünkü Ermənistan ərazisindəki toponimlərin həqiqətini ortaya qoyur. Bu toponimlər kimlərə məxsusdur? Deməli, orada 700-dən artıq mövcud olmuş və bugün ermənilər yaşayan Azərbaycan kəndləri, 500-ə yaxın azərbaycanlıların yaşadığı və indi ləğv olunmuş kəndlər haqqında məlumat verilir. Sonra azərbaycanlıların yaşadığı, bəli, deməli bax, bu əsəri... Bax, kitabın içində belə möhtəşəm bir xəritə var. Bu xəritədə bütün indiki Ermənistan ərazisində mövcud olmuş həm erməni dilində, erməni dəyişdirilmiş adı, eyni zamanda isə yanında bunun mövcud adı. Bu bilirəm, bilirəm. Baxın, bunun özü ayrıca özü bir böyük bir sənəddir. Bunu biz, hətta məsələn bunu biz İbrahim Bayramovla, pedaqojinistin professordur, onun da uzun illər bununla bağlı zəhməti var. Bəli, bir yerdə bunu ərsəyə gətirmişik. Hətta məsələn o xəritə ilə bağlı mən deyim ki, İrəvan və onun ətrafında Azərbaycanın kəndləri o qədər sıxdır ki, biz hətta elə oldu ki, o kəndləri oraya yerləşdirə bilmədik. Xəritədə oturdura bilmədik, çünki çox sıxdır. Bizim əlimizdə kifayət qədər, bəli, tarix bizim tərəfimizdədir, hüquq bizim tərəfimizdədir, demoqrafiya bizim tərəfimizdədir. Sadəcə hərəkət etmək lazımdır, hərəkət. Yəni bu kitab sözün həqiqi mənasında Ermənistana bir itham aktı kimi, Cəbi müəllim bir dəfə bu ifadəni işlətmişdi, ithamdır ki, bu bizik. Yəni bax, bu torpağın sahibi bizlərik. Burada yaylaqlar, qışlaqlar, hidronimlər, çaylar, göllər, dağlar. Gəlin belə danışaq. Biz bir beylişin içində bizim bundan hamısını sığışdıra bilmərik. Amma biz gəlin növbəti mövzumuzda bax bu məsələyə həsr edək ki, 53-cü ildən sonra bax o bayaq dediyim məsələ o mədəni soyqırım deyək. Ya istəyirsiniz mədəni köçürülmə deyək, nə istəyirsiniz deyək. Burada yer adlarının dəyişdirilməsindən tutmuş, ziyalıların pərən-pərən salınmasına qədər böyük bir planın tərkib hissəsi idi. Biz bunu müzakirə eləyəcəyik. Yox, çox ciddi və qlobal bir məsələdir. Mübarizənin. Amma burada bir mühüm məqam var və bunu unutmayaq ki, əslində Stalinin kim olduğunu mən niyə uşaq vaxtından mənim valideynlərim mənə deyirdilər. Ən çox da anam danışırdı və mən uşaq olanda hələ Stalinin belə deyək də ifşası prosesi başlamışdı, amma elə sürətlə yox. Amma orada mütləq bir şey deyirdi ki, bizim cəmaatı köçürdülər və qırdı. Bəli. Çünki o ərazilərə onlar adaptasiya olmamışdılar və onların içində bizim qohumlarımız da var idi və bugün qohumlarımızın izlərini istər Şəmkirdə, istər Salyanda, bəli, yəni orada da, hətta indi biz qeyd eləmirik, burada köçürülmənin bir hissəsi olduğu, misal üçün, indiki Göygöl rayonu ərazisinə. Oradan bayaq adını çəkdiniz Vedibasar mahalından, Göyçənin özündən də köçürün. Bunlar mən sizə mütləq ayrıca... Bu vaxt dediyinizi təsdiq edən bir faktı demək istəyirəm ki, biz apardığımız hesablamanın əsasında 103 il ərzində, yəni mən məhələmi 1918-dən götürürəm, ta
bu günə qədərki dövrdə Azərbaycanın itirdiyi əhalin sayı 2,5 milyon nəfərdən çoxdur. Buyurun. Biz bu məsələni mütləq müzakirə... 9000 kvadrat kilometr məsələsi mən cavab verdim. Biz onu keçən dəfə müzakirə eləmişik. İndi efirdə olanda siz baxacaqsınız. O məsələni mən elə-belə demədim. Ararat Respublikası. Çünki onun siyasi nöqtəyə nəzərdən dedim ki, yəni... Götürdüyü öhdəliklər də var idi, hansını ki, icra eləmədi. Və burada bir məsələ var. Mən bu məsələni mütləq deməliyəm. Bu çox mühüm bir məsələdir ki, biz artıq böyük qayıdışın ərəfəsindəyik. Söhbət fiziki cəhətdən qayıtmaqdan getmir. Birinci mənəvi qayıdış. Biz artıq o mənəvi qayıdışın böyük bir hasarını aşdıq. Qarabağdakı böyük zəfər bizim bütün mümkün psixoloji bir hasarımızı aşdırdı və biz artıq öz tarixi haqqımızı qaytarmağa daha rahat və daha asan yolla gedəcəyik. Çünki dünyanın bildiyi dildə danışdıq. Biz BMT-nin qətnaməsini həyata keçirən ordunun yerləşdiyi bir dövlətik. Biz öz torpaqlarımızı azad edirik. Və sözsüz ki, 48-53-cü ildə baş vermiş hadisələrin siyasi qiymət verilməsindən tutmuş tarixi təbliğatımızda əsas və mühüm bir fakt olmasını mütləq qırmızı xəttlə qeyd eləməliyik. Çünki stalinizm və onun Stalinin törətdiyi faciələr haqqında bütün dünya bilir və dünyaya tanış bir mövzudur. Və biz də Azərbaycan xalqı da, Qərb Azərbaycanda yaşayan azərbaycanlar da Stalinin bax bu siyasətinin əslində isə böyük erməni siyasətinin qurbanı olduğunu bir daha bax bu notlarla, məhz bu illəri əhatə eləməklə göstərə bilərik. Görüşəcəyik. Min bərəkət, halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.